ASTV Xəbərin 12 buraxılışını izləyirsiniz. Studiyada Nərmin Xəlilovadır. Bugün 1-ci Qarabağ müharibəsində şəhid olan Fəxrəddin Quliyevin anım günüdür. Anım günü ərəfəsində doğulduğu Beyləqan rayonunda onun xatirəsi yad edilib. Cəsur, mərd, vətənpərvər. El-oba arasında belə tanınırdı Fəxrəddin. Kəndimin ilk şəhidi olacam deyirdi. 1-ci Qarabağ müharibəsinin ən qızğın vaxtlarında elə bu amalla da döyüşə yollanır və geri qayıtmır. Üstündən illər keçib, amma ailəsi, doğmaları onu dünənki kimi xatırlayır, xatirəsini yad edirlər. Fəxrəddin Quliyev Gəncə batalyonunun tərkibində döyüşüb. Əsgəran və Ağdam istiqamətində gedən döyüşlərdə iştirak edib. Minamyotçu idi. Sonuncu döyüşü elə Ağdam istiqamətində oldu. Gedəndə söz verdi ki, bayramda qayıdaram. Bayramda da belə qayıtdı. Onu unutmaq mümkün deyil. Hər dəfə şəhidləndə ağlına ilk o gəlir ki, mən də şəhid bacısıyam mən. Onunla fəxr eləyirəm, onunla qürur duyuram. Alnı açıq, üzü ağ büyün biz yaşayırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Onunla fəxr edən təkcə ailəsi deyil. Bütün el-obası onunla qürur duyur. Bir vaxtlar təhsil aldığı məktəbin həyətində xatirəsi əbədiləşdirilib. Fəxrəddinin anım günləri də məhz burada keçirilir həmişə. Fəxrəddin Quliyev həqiqətən də çox sakit təbiətli, əxlaqlı, mədəniyyətli bir şagirdim olub mənim. O 1988-ci 89-cu tədrisində qutarıb orta məktəbi. Hələ də ailə qurmamışdı, gənc idi, onun arzuları var idi, arzuları qaldı. Dedim ki, müharibə nətər gedir? Dedi, televizorda müharibə görmüsən, dedim, dedi, o hissatdı. Onda bizim kətə birinci şəhid idi. Əm nümunəvi, əm cəsur saldat olub, öz könlü ilə gedib döyüşüb, qəhrəmancasına həlak olub. Elə döyüş yoldaşları da Fəxrəddini qəhrəman kimi tanıyıb. Mənim 1-ci Qarabağ müharibəsində yoldaşım olur. Qorxmaz igid, vətənpərvər. Vətən uğrunda öz canını fəda eləyən. Şəhidin anım günü Beyləqan rayonunda onun adını daşıyan Eyvazalılar kənd tam orta məktəbində də yad edilib. Özü bu məktəbin şagirdi olub, nümunəvi şagirdlərdən biri olub. Şəhidlərimiz bizim üçün döyüşüblər, bizim vətənimizi, bayrağımızı qoruyublar. Mən də istəyirəm ki, gələcəkdə Azərbaycanın adını yüksəldən, hər yerdə vurğulayan bir vətəndaş olum. Fəxrəddin Quliyevin göstərdiyi igidlik və vətənpərvərlik nümunəsi hər kəs kimi gənc nəsillər üçün də örnəkdir. İllər keçsə də, onun kimi qəhrəman oğullarımızın fədakarlığı hər zaman yaddaşlarda qalacaq. Şamilə Şamil qızı, Kamran İsayev, ASTV Xəbər.